Assalamu aleykum, hər vaxtınız xeyir olsun əziz dostlar. Həftədə videoları biraz azaltmışam, bir iki dənə atıram. Vaxt yox idi. Çünki Azərbaycan çempionatına hazırlaşırdım. Böyüklər arasında çempion oldum. Allah'a şükürlər olsun. Yeniyetmələrdə çempion olmuşdum, gənclərdə çempion olmuşdum. Böyüklər arasında ama ikiyə çıxırdım, üçə çıxırdım, çempion ola bilməmişdim. O da necə çempion ola bilmirdim? Dağıstandan, Gürcüstandan idmançılar gətirdilər, onlarla güləşdirirdilər məni. Yəni, bəzi məqamlarda nəsə çatışmırdı, ikiyə çıxırdım, üçə çıxırdım, ama bu illəri Allah'a şükür olsun ki, çempion oldum. Bu videoları çəkmişəm, sizlərə göstərəcəm. Çünki mən video blogger, həm də YouTube'da olduğuma görə bu videoları sizə təqdim eləməliyəm ki, bəlkə də qalib gəldiyim insanların acığına gələ bilər. Amma yəni idmançı udardı, uduzardı. Mənim o qədər uduzduğum videolar var ki, paylaşıblar. Yəni bunları ona görə paylaşıram ki, izləyicilərim məndən nəsə gözləyir, xəbər gözləyirlər ki, sən niyə nədən ağır. Ona görə də bu videoları inşallah göstərəcəm sizə. Deməli əziz dostlar, iki yerli idmançıya, iki də Dağıstan idmançısına qalib gəldim. 4 görüş keçirdim. Təqribi 2 saat ərzində, 2 saat ərzində 4 dənə görüş keçirdim. 4-ünə də qalib gəldim. Allah şükür olsun, çempion oldum. Çünki yaxşı hazırlaşmışdım. Deyli kasıblara olmuşsan kömək, yazır sabah var bu qeyd edilmələ. İşte. Alo. Alo. Davay, davay, davay. Yaşay. Alo. Yaşar! Allah! Allah'ım sana kişi adam sana! Yaşar! O da! Allah'ım sana! Allah'ım sana! Oy oy oy! Allah'ım sana! Yaşar! Allah! Allah'ım Yaşar! Sana var! Sana Allah! O da! Keçənlərdə ikinci olmuşdum. Bilsin niyə? Çünki Gürcüstanla idmançı gətirmişdilər. Legioner. Necə o Ronaldo'nu transfer edirlər, bax. Messi'ni transfer edirlər, bax elə bir şey. Transfer edib gətirmişdilər. Gürcü mənə biraz üstünlüyünə qalib gəlmişdi. Bu illərdə iki dənə Dağıstan idmançı gətirmişdilər. Allah şükürlər olsun ki, mən qalib gəldim. Başla. Oraya girip baktılar. Oraya girip baktılar. Geri bay. Yatma, yatma, silkeler! Yaşar! Hoppa! Allah! Vay, silkeler korkur senden! Yatma! Telesme, telesme! Silkeler! Şükür edeler ahim! Yaşar! Allah! Doya, doya! Yaşar! Yaşar oy! Hoppa! Korkur, korkur! Hırmızı pasif! Yatma!
Yaşar! Ağabeyse, İslam Abaka, Acele Sağlı'nın yanlarına tuhaf Her şey ama. Düz. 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 Düz
Ayı! İşte hoppa! Emre olması Cahil pas ve... Kaçın! Deyəcəksiniz ki, Gürcü idmançısının, Dağıstan idmançısının Azərbaycan çempionatında nə işi var? O da legioner kimi alıb gətirirlər. Necə futbolçunu transfer eləmirlər komandaya. Eləncə transfer edib gətirirlər. 125 kiloda xahiş edirəm ki, bundan sonra heç kimi transfer eləməyin. Çünki 125 kilonun mən bir nömrəsiyəm. Allah şükür olsun ki, bax, keçən ildə Dağıstanını unutmuşam. Ondan əvvəlki ildə Dağıstanını unutmuşam. Hamısı güclü uşaqlardır özü. Bu illərdə yəni kimi gətirilə onu duram. Mənim Dağıstanlarla bir problemim yoxdur. Yəni o qədər dostlarımız var ki oradan. Bəzi kimi gətirirlərsə mən onu deyirəm. Yəni gətirməyə də ehtiyac yoxdur. Çünki mən varamsa, mənim üstümdə işləyin. İnşallah elə mən də gedib dünya çempionu olum, Avropa çempionu olum Allahın izniylə. Olimpiyadadan medal gətirək. Qismət olarsa olar, olmasa da elə qoy öz idmançılarımız getsinlər Allahın izniylə. Bu videolar sizə nə məqsədlə göstərirəm? O məqsədlə göstərirəm ki, mən yüzlərlə insana yardım paylaya-paylaya bir tərəfdən məşqimi də elədim, gəldim çempion oldum, Allah'a şükür olsun. Yəni sırf məşqin üstündə oturmamışdım. Həm yardım edirdim, həm də məşqimi edirdim.